Birinci biz çalışmalıyıq ki, Xan kəndində separatçılardan qalmış heç bir sənət məhv edilməsin. Ruben Vardanyanın həbsi, Aray Karutinanın həbsi, Qugasyanın həbsi. Bütün bunlar Rusiyanı, İranı, Fransanı, Birləşmiş Ştatları narahat edən məsələlərdir. Çünki indi Azərbaycanın müstəntiqləri onları danışdırdıqca elə sirrlər ortaya çıxacaqdır ki, hansı ölkələr Azərbaycanın ərazi bütövlüyünə qarşı hansı addımlar atıblar, onları necə silahlandırıblar, onları necə maliyyələşdiriblər. İndi o sxemlər ortaya çıxacaq. Hansı dövlətin ərazisində, hansı qurumlar, dövlət qurumları Azərbaycan ərazisindəki erməni separatizminə dəstək verir. O səbəbdən dərhal bütün dünya erməniliyi və onların havadarları Azərbaycan əleyhində kampaniya başlayıblar. Güya Azərbaycan etnik təmizləmə aparıbdır, güya Azərbaycan separatçıları qanunsuz həbs edir deyə Fransanın Xaricişlər Naziri səfər edən kimi, bilirsiniz o Ararat Mirzoyandan daha çox ermənidir, Paşinyandan daha çox ermənidir Ketrin Kolonna, belə göstərir özün Fransız məmurları və siyasətçiləri. Amma indi onları qorxudan Azərbaycanın o separatçılardan alacağı məlumatlardır. Çünki çox qiymətli məlumatlar var onlarda. 1988-dən başlamayıb bu hərəkət. Və ümumiyyət Azərbaycanın müstəqilliyinə və dövlətçiliyinə qarşı aparılan bu siyasətin arxasında duran bütün qüvvələrin içi açılacaqdır. Azərbaycan üçün bu fövqələdə vacib məsələdir. İndi Azərbaycan çoxlu sirrlərinin üzərinə pərdəni götürəcək. Köçəryanın, Sərkisyanın, Levanter Petrasyanın, Miyasum Hərəkatın necə təşkil etdikləri, Sovet İttifaqının onlara verdiyi dəstək, silahı haradan aldıqların, gerçəkdən nə qədər Azərbaycanı öldürdüklərin, yəni bunlar hamısının üstünə pərdə götürüləcək. Azərbaycan çox nəhəng bir qələbə çalıbdır ki, indi o separatçıların liderləri Azərbaycanın əlindədir.